Əsif müəllim, federasiyanın məşqçisi kimi xahiş edirəm bu çempionat haqqında biraz məlumat verərdiniz, bir də uşaqlarımızın uğurları haqqında. Demək, Türkiyənin İstanbul şəhərində döyüş növləri üzrə dünya çempionatı keçirilirdi və Azərbaycanı Azərbaycan Şaolin Döyüş Sənəti Federasiyası adı ilə təmsil edildi və 13 idmançı ilə bu yarışa qatıldıq və 26 ölkənin qatıldığı bu dünya çempionatında biz 8 qızıl, 4 gümüş, 1 bürünc medal əldə etdik müxtəlif versiyalarda. Yəni orada Shaolin Sanda, Wing Chun və Full Contact, Light Contact adlı versiyalar vardı. Bu versiyalarda idmançılarımız çıxışlarını məharətli göstərdilər və dediyim kimi 8 qızıl, 4 gümüş və 1 bürünc medalla vətənə dönə bildik. Çox gərgin mübarizə getdi. Qeyd etmək istəyirəm ki, bu dünya çempionatına hər il olduğu kimi dünyanın ən güclü idmançıları qatılır və vurğulamaq istərdim, İran çox güclüdür bu yarışlarda. Özbəkistan, Tacikistan, Rusiya, Türkiyənin özü və müxtəlif ölkələr vardı ki, qatılmışdı, Rusiya hətta. Və bunlara baxmayaraq bizim idmançılarımız yüksək səviyyədə hazırlaşmışlar. Demək olar ki, biz hardasa 6 aya yaxın idi ki, mütəmadi olaraq gündə 2 dəfə məşqlər edirdik və bunun nəticəsi olaraq biz vətənə uğurla qayıtdıq. 26 ölkə arasında Azərbaycan komandası birinci yerə çıxdı. Bu çempionatda neçə ölkə iştirak edirdi? 26 ölkə yarışa qatılmışdı və dediyim kimi 26 ölkə arasında Azərbaycan komandası medal sayına görə, birinci yeri medal sayına görə birinci oldu. Bu çempionat haqqında bir balaca siz də öz fikirlərinizi bölüşərdiniz. Çox sağ olun. Gənclər və İdman Nazirinin təqdim planında nəzərdə tutulan 6-10 dekabr 2017-ci il tarixində Türkiyənin İstanbul şəhərində döyüş sənətləri üzrə keçirilən dünya çempionatına Azərbaycan Shaolin Döyüş Sənəti Federasiyası da Shaolin Kung Fu, Shaolin Wing Chun, Shaolin Sanda üzrə qatılmışdır. Bizim milli yığmamız 14 nəfər idmançı ilə həmin yarışa qatılmışdı. İdmançılarımızdan 8 qızıl, 4 gümüş, 1 bürünc medal qazanaraq 26 ölkə arasında Azərbaycan Shaolin Döyüş Sənəti Federasiyasının xüsusən də qeyd etməliyi Wing Chun Shaolin klubu böyük bir nailiyyət əldə etdi və bu nailiyyət Azərbaycan nailiyyətidir. Bir daha təsdiq olundu ki, Azərbaycan idmanı dünyada öndə olan ölkələrdəndir. Bu çempionatın ən kiçik yaşlı qalibisən. Hansı hisslər keçirdin bu çempionatda? Bir döyüş, iki döyüş keçirdim. İkisini de uddum. Biri İran idmançısı idi, biri Özbək. Birinci döyüşümü nokautla başa keçirdim. Ancaq ikinci döyüşü xal hesabıyla uddum. Qızıl medal qalibisən. Rəqiblərin hansı ölkənin uşaqları idi? Özbəkistan. İkisi də Özbəkistandan idi. Döyüşlərin necə keçdi? Yaxşı keçdi. Birinci rəqibimi Özbəkistanlını xal hesabı ilə utdum. İkinci rəqibimi də xal hesabı ilə utdum. Neçənci yer tutmuşsan? İkinci yer. Neçə yaşın var? 13. Rəqiblərin hansı ölkənin uşaqları? Birinci döyüşdə Türkiyə idi, yəni utdum. İkinci döyüşdə İran uduzdum. İran idmançısına uduzdum. Gümüş medal qalibisən. Neçənci yer qalibisən? Birinci. Təbrik edirəm, uğurlar. Döyüş çətin idi.
biraz. Rəqiblərin hansı ölkənin uşaqları idi? Özbəkistan, Türkiyə və İran. Üç dənə rəqibin oldu. Hansı döyüşlərin necə getdi döyüşlər? İlk iki döyüş normal, axırıncı final döyüşü Özbəkistanla biraz sizə də aldım. Təbrik eləyirəm Ayman Mahalov. Döyüş haqqında, bu yarış haqqında, çempionat haqqında hisslərini bizlə bölüş. Mən üç dənə rəqibim var idi. Birinci Çeçen, ikinci Azərbaycan, finalda da İranla çıxdım. Finalda birinci döyüş çətin idi, ikinci döyüş sərbəst idi. Amma finalda özədə aldım, amma utdum, birinci yer qazandım və Azərbaycan himni orada səsləndirdim. Azərbaycan himni səsləndirdiyin üçün əvvəla sənə təşəkkür edirik. Bu yaşda Azərbaycan bayrağını ucaltmışsan. Bir də bu zədə aldığın rəqibin hansı ölkənin vətən? İranlı. İranlı belə zədə, amma qalib oldu. Zədə alsan da həmişə həyatda qalib olasan və daim bayrağımızı belə uca zirvələrdə ucaldasan. Çox sağ olun.